Ermenistan silahlı qüvvələrinin bölmələri cəphənin müxtəlif istiqamətlərində gərginliyi artırmaq məqsədi ilə iri çaplı plenyotlardan, snayper tüfənglərindən, 60, 82 və 120 millimetrlik mina atanlardan, digər artilleriya qurğularından da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 89 dəfə pozub Biqaz Müdafiə Nazirliyinə İstinadla haber verir ki İrmenistan Respublikası bir dronun çinari kendinde ve atsız yüksekliklerde yerleşen müvgelerden, tovuz rayonunun Munzuklu kendinde, temberek rayonunun çil kendinde ve atsız yüksekliklerde yerleşen müvgelerden, kedebe rayonunun karavelliler zamanlı kəndlərində ve atsız yüksekliklerde yerleşen müvgelerimiz ateşe tutulup. Tərter rayonunun işğal altında olan Güləbürd, Ağdam rayonunun Acarlı, Novruzlu, Yusufcanlı, Mərzili, Xocavənd rayonunun Kropatkino, Zülal rayonunun Aşağı Veysəlli, Qərvənd, Qaraxanbəyli, Aşağı Səid Həmidli, Qorqan, Kürdlər, Horadis, Cəbrayıl rayonunun Nüzgər kəndləri yaxınlığında, həmçinin Göranboy Tərter, Ağdam və Hocavend rayonları arazisindeki atsız yükseklilerde yerleşen müvgilerden de ordumuzun müvgileri ateşe tutulup, düşmen cevabı ateşiyle susturulup, Emeliyat şeraiti bölmelerimizin tam nezareti altındadır.